Qubada 6-cı alma bayramına start verilib. Bayramın keçirilməsi xalqımızın qonaqpərvərliyini, milli adət-ənənələrimizi, ölkəmizin turizm imkanlarını, eyni zamanda alma və almadan hazırlanan məhsulların təbliği məqsəd daşır. Bu bayram gözəl bir bayramdır. Bayramın Qubada keçirilməsi təsadüfə deyil. Ona görə ki, ölkəmizdə Quba alma bağlarında, demək olar ki, bu bölgəyə 70%-dən çox bu bölgədə alma bağları mövcuddur. Biz Kənd Təsərrüfatı Nazirliyi olaraq həmişə istehsalçıların yanında olduğumuz kimi, eyni zamanda da onların bayramlarında da onların yanındayıq. Bu bayram münasibətilə onların hamısını təbrik edirik və bu ölkəmizdə olan əminəmanlığın, sabitliyin və inkişafın bir təzahürüdür ki, belə bir gözəl bayram təşkil olunub. Bugünkü bayramla əlaqədar ölkə prezidentinin bu yeni salınan bağlarla əlaqədar ən gözəl töhfəsi dəyişiklik etdiyi fərmana görə subsidiyada intensiv suvarılan müasir sistemlə təşkil olunan bağların hər hektarına 800 manat verilməklə 4 il onların dəstəklənməsi nəzərdə tutulur. Eyni zamanda da mövcud bağların isə hər bir hektarına 240 manat subsidiya verilməsi nəzərdə tutulur. Bu da bizim ölkə prezidentinin bu bayramla, bu illə əlaqədar olaraq bu fermerlərə, xüsusilə də alma bağ salan fermerlərə ən böyük töhfəsidir. Alma iqtisadiyyatdır, alma sosial rifahdır. Cənab Prezidentin aqrar sahəyə göstərdiyi yüksək dəstək və qayğının sayəsində bugün regionlarda aqrar sahə öz inkişaf dövrünü yaşayır. Xüsusilə Qubada, Qusarda, Xaçmazda yeni meyvəçilik bağları salınır, tərəvəzçilik inkişaf edir və məhz belə bayramların keçirməsi də təbii ki, ölkəmizdə bu sahənin yüksək inkişafın göstəricisidir. Bu bir gözəl bayramdır. Bir baxın görün nə qədər insanlar hamı axışıb gəlib bura bu bayramda iştirak edir. Bunlar hamısı bizim respublikamızda ictimai-siyasi vəziyyətin yüksək səviyyədə gözəl olmasından insanlar əmindirlər, arxayındırlar.